Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və birinci xanım Mehriban Əliyeva, Qırğız Respublikasının Prezidenti Sadır Japarov və birinci xanım Aygül Japarova, Özbəkistan Respublikasının Prezidenti Şavkat Mirziyoyev və birinci xanım Ziro Atxon Mirziyoyeva, Qazaxıstan Respublikasının Prezidenti Kasım-Jomart Tokayev, Tacikistan Respublikasının Prezidenti Emomali Rəhmon və Türkmənistan Prezidenti Sərdar Berdiməhəmmədov tədbirdə iştirak etdilər. Azərbaycan Respublikası Prezidentinin İşlər Müdiri Ramin Quluzadə dövlət başçılarına və birinci xanımlara İsıqqul vilayətinin Karaoy kəndində inşa edilmiş mehmanxana barədə məlumat verdi. Baku Resort and Spa Azərbaycan Respublikası hökuməti ilə Qırğız Respublikası Nazirlər Kabineti arasında İsıqqul gölünün sahilində 5 ulduzlu mehmanxananın tikintisi üzrə investisiya qoyuluşu haqqında 2023-cü ildə Bişkekdə imzalanmış saziş çərçivəsində inşa olunub. Ümumilikdə 17 hektardan çox ərazini əhatə edən mehmanxana memarlıq, mədəniyyət, incəsənət, gastronomiya, sağlamlıq və istirahətin ahəngdar şəkildə bir araya gəldiyi unikal məkan kimi layihələndirilib. Kompleksdə 330 qonağın qəbuluna imkan verən 111 otaq və 10 kotej var. Mehmanxanada bir hissəsi Azərbaycan vətəndaşları olmaqla ilkin mərhələdə 255 nəfərin iş yeri ilə təmin olunması nəzərdə tutulub. Sağlamlıq və istirahət mehmanxana konsepsiyasının əsas istiqamətlərindəndir. Burada il boyu istirahət üçün nəzərdə tutulmuş qapalı və açıq hovuzlar, akvapark və çimərlik də qonaqların ixtiyarına veriləcək. Gastronomiya mehmanxananın fəaliyyətinin ayrılmaz hissəsini təşkil edir. Burada Azərbaycan kulinariya ənənələrinin zənginliyi nümayiş olunacaq. Mehmanxanadakı müxtəlif restoranlarda ənənəvi Azərbaycan səhər yeməkləri də daxil olmaqla milli mətbəximizdən təamlar təqdim ediləcək. Hər yaş qrupundan olan qonaqlar üçün maraqlı istirahət imkanları yaratmaq məqsədi ilə kurort geniş əyləncə infrastrukturu ilə təchiz olunub. Bowling və digər əyləncə oyunları zonası, kino zalı, müxtəlif idman növləri üçün nəzərdə tutulmuş çoxfunksiyalı açıq idman meydançası yaradılıb. Mehmanxanada beynəlxalq konferanslar, korporativ görüşlər, biznes və sosial tədbirlərin təşkili üçün müasir şərait var. Burada Bakının zərifliyini və Azərbaycanın zəngin mədəni irsini əks etdirən elementlər qonaqlara milli ənənələrlə müasirliyin harmoniyasını yaşadacaq. Mehmanxananın dünyanın ikinci ən böyük dağ gölü və Qırğızstanın ən qiymətli təbiət incilərindən hesab olunan İsıqqulun sahilində yerləşməsi, eləcə də bu ərazinin yüksək turizm potensialı kompleksin əhəmiyyətini daha da artırır. Möhtəşəm Tянь-Şan dağları ilə əhatə olunan bu bölgə gözəl təbiəti, minerallarla zəngin suları, eləcə də il boyu istirahət, sağlamlıq və mədəni turizm üçün əlverişli imkanları ilə tanınır. Baku Resort and Spa-nın fəaliyyətə başlaması İsıqqul regionunda turizm sektoruna mühüm töhfə verməklə yanaşı, bölgənin turizm məkanı kimi mövqeyinin daha da möhkəmlənməsinə xidmət edir. Bu layihənin icrası eyni zamanda dostluq və qardaşlığa əsaslanan Azərbaycan-Qırğızistan münasibətlərinin inkişafına töhfə verir.